Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. İman gətirib salih əməllər edənlərə müjdə ver ki, onlar üçün ağacları altından çaylar axan cənnət bağları vardır. Hər dəfə onun meyvələrindən onlara ruzü verildikcə bu ki əvvəlcə bizə verilən ruzüdü deyəcəklər hal bu ki onlara onun oxşarı veriləcəkdir onlardan ötürü orada pak zövclər var və onlar orada əbədi qalacaqlar yer üzündə olanların hamısını sizə görə xalq edən Sonra göyə tərəf yönəlib onu 7 qat göy edən odur. O hər şeyi bilir. Həqiqətən də göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-biri ilə əvəz olunmasında, insanlara fayda verən şeylərlə yüklənmiş halda dənizdə üzən gəmilərdə Allahın göydən endirdiyi Onunla da ölmüş torpağı diriltdiği suda, onun bütün heyvanatı yer üzünə yaymasında, küləklərin istiqamətinin dəyişdirilməsində və göylə yer arasında ram edilmiş buludlarda başa düşən insanlar üçün dəlillər vardır. De ki, sizə bunlardan daha yaxşısı barədə xəbər verimmi? Allahdan qorxanlar üçün Rəbbi yanında ağacları altından çaylar axan, içində əbədi qalacaqları cənnət bağları, pak zövqlər və Allahın rızası vardır. Allah qullarını görür. Göylərdə və yerdə nə varsa Allahındır. O istədiyini bağışlayar. İstədiyinə də əzab verir. Allah bağışlayandır. Rəhimlidir. Paran mükafatı Rəbbindən bağışlanma və ağacları altından şaylar axan cənnət bağlarıdır ki, orada əbədi qalacaqlar. Yaxşı əməl sahiblərinin mükafatı necə də gözəldir. Allah kasıbdır, biz isə varlıyıq deyənlərin sözünü Allah eşitdi. Biz onların dediklərini və haqsız olaraq peyğəmbərləri öldürmələrini yazacaq və onlara deyəcək: dadım yandırıb yaxan odun əzabını. Rəbbi onlara belə cavab verdi: Mən sizlərdən yaxşı işlər görən istər kişi, istərsə də qadın olsun, heç bir kəsin əməyini puç etmərəm. Siz bir-birinizdənsiniz. Hicrət edənlərin Öz yurdlarından çıxarılanların, mənim yolumda əziyyətə düşər olanların, vuruşanların və öldürülənlərin əlbəttə təqsirlərimdən keçəcək və onları ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəyəm. Bu Allah tərəfindən bir mükafatdır. Gözəl mükafat məhz Allah yanındadır. Öz Rəbbindən qorxanları ağacları altından çaylar axan cənnət bağları gözləyir ki, onlar orada əbədi qalacaqlar. Bu Allahdan bir ziyafətdir. Allahın yanında olan nemətlər Müminlər üçün daha xeyirlidir. Göyləri və yeri haqq olaraq xalq edən odur. O, ol dediyi gün hər şey olar. Onun sözü haqqdır. Sur üfırləcəyi gün hökm yalnız ona məxsus olacaqdır. Qeybi və aşkari bilən də odur. O müdrikdir. Hər şeydən xəbərdardır. O göyləri və yeri ijad edəndir. Onun zövqcəsi olmadığı halda övladı necə ola bilər? Hər şeyi o xalq etmişdir. O hər şeyi bilir. 7 göy, yer və onlarda olanlar ona təriflər deyir. Elə bir şey yoxdur ki, həm dələ ona tərif deməsin. Lakin siz onların tərifini anlaya bilməzsiniz. Həqiqətən o, həlimdir, bağışlayandır. Möminlərin imanda onların arxasınca gedən nəsillərini də cənnətdə özlərinə qovuşduracaq. Onların əməllərindən heç bir şey əskiltməyəcək. Hər kəs qazandığının gör oğudur. Eleysə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Burada gözlərini öz ərlərinə dikmiş, onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. Çadırlarda gözlərini öz ərlərinə dikmiş hurilər vardır. Eleysə Rəbbinizin hansı nemətlərini Yalan söyləyirsiniz. Onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. Onların ətrafında həmişə cavan xidmətçi oğlanlar fırlanacaqlar. Onları iri qara gözlü hürlər gözləyir. Onları bakirə qızlar edəcək. 7 göyü və yerdən də bir o qədərini yaradan Allahdır və onların arasında ona görə nazil olur ki Allahım hər şeye qadir olduğunu və Allahın hər şeyi elmi ilə əhatə etdiyini biləsiniz. 7 göyü təbəqələr şəklində quran odur. Sən mərhəmətli Allahın yaratdığında qətiyən bir uyuşmazlıq tapbassan Bir başını qaldırıb göyə diqqət yetir. Heç onda bir çat görürsənmi? Məğer Allahın 7 göyü təbəqə-təbəqə necə yaratdığını görmürsünüz? Biz semaya qalxdıqda onun sərt gözdətçilər və yandırıb yatan alovlarla dolu olduğunun şahidi olduq. Onların ətrafında həmişə gənc olan xidmətçi cavanlar dolanacaqlar. Onları gördükdə səpələnmiş mirvəri dənələri olduqlarını sanarsan. Üstünüzdə 7 möhkəm göy qurddu.